Gürcistanın Qardabani rayonunda məktəb yaxınlığında partlayış baş verib. Tovuz xəbər xəbər verir ki, hadisə zamanı 11 və 15 yaşlarında olan iki Azərbaycanlı qardaş xəsarətlər alıb. 15 yaşlı uşaq xəstəxanaya çatdırılıb, lakin onun həyatını xilas etmək mümkün olmuyor. Partlayışın dəqiq səbəbi məlum olmasa da, uşaqların məktəbdən evə gedərkən yolda naməlum əşya tapdıqları və məhz həmin əşyanın partlayış yaratdığı bildirilir. Hadisə yerinə ekspert kriminalistlər cəlb olunub. Gürcüstanın Qardabani rayonunda baş vermiş partlayış hadisəsi ilə bağlı istintaqa başlanılıb. Bugünlük bizdən bu qədər. Bu cür videolar üçün videomuzu bəyənməyi, paylaşmağı və Tovuz Xəbər YouTube kanalımıza abunə olmağı unutmayın.